Birinci Avropa oyunları zamanı Mingəçevirə gələcək insanların sağlamlığının qorunması məsələsi diqqət mərkəzindədir. Bu məqsədlə şəhərdə ikinci dəfə dezinfeksiya və dezinseksiya işləri həyata keçirilib. Birinci Avropa oyunlarının avar çəkmə yarışlarının keçiriləcəyi Mingəçevir şəhərində Respublika Gigiyena və Epidemiologiya Mərkəzi tərəfindən ikinci dəfə müəyyən olunan ərazilərdə dezinfeksiya və dezinseksiya tədbirləri görülüb. Şəhərə ezam olunan mütəxəssislər Mingəçevir şəhər dezinfeksiya stansiyasının əməkdaşları ilə birgə müasir dərman səpən texnikanın və digər avadanlıqların köməyi ilə bu istiqamətdə işlər həyata keçiriblər. Onlar ilk növbədə oyunlar zamanı idmançıların, jurnalistlərin və qonaqların qalacağı Olimpiya kəndinin ətrafındakı təxminən 45 hektarlıq ərazidə profilaktiki tədbirlər görüblər. Ağcaqanadların və digər həşəratların çoxalmasının qarşısını almaq və məhv etmək məqsədi ilə ərazi dərmanlanıb. İşlər yaşayış binalarının həyətində, zirzəmilərdə, eləcə də istirahət mərkəzlərində aparılıb. Bizə xüsusi aparatlar, maşınlar göndərilib və ərazini bir 30 metr məsafədə bataqlıqlar, ondan sonra şəhərin, qəsəbənin ərazisi dezinseksiya və deratizasiya, dezinfeksiya işləri aparılır. Bugün də gördüyünüz kimi bu iş davam etdirilir. Qeyd edək ki, yoluxucu xəstəliklərin profilaktikası və oyunlar zamanı Mingəçevirə gələcək insanların təhlükəsizliyi məqsədi ilə həyata keçirilən dezinfeksiya və dezinseksiya tədbirləri şəhərin park və xiyabanlarında, küçələrdə, o cümlədən Kür Olimpiya Tədris İdman Mərkəzində davam etdirilir. Elnar İbrahimova, Qeysər İmanov, Mingəçevir.